Kocaeli tragedy in Azerbaijan. Amerika Birləşmiş Ştatlarının Arizona ştatının nümayəndələr palatası fevralın 23-də Xocalı soyqırımının tanınmasına dair bəyannamə qəbul edib. Bu, Arizona nümayəndələr palatası tərəfindən Xocalı soyqırımına dair qəbul edilən ilk rəsmi sənəddir. Azərbaycanın Los Angeles-dəki baş konsulluğundan bildiriblər ki, nümayəndələr palatasının təxsisatlar komitəsinin sədri Don Shuter tərəfindən palatanın plenar iclasında oxunan və yekdilliklə qəbul edilən bəyannamə plenar iclasda iştirak edən Azərbaycanın Los Angeles-dəki baş konsulu Nəsimi Ağayevə təqdim edilib. Palatanın bütün üzvləri Xocalı qurbanlarının xatirəsinə hörmət əlaməti olaraq bəyannamənin oxunmasını ayaq üstə dinləyiblər. Bəyannamədə bildirilir ki, Erməni silahlı qüvvələri 1992-ci il 25-26 fevral tarixində Azərbaycanın Xocalı şəhərini işğal edərək 600-dən çox mülki şəxsi qətlə yetirib, 1000-ə yaxın insanı yaralayıb və 1200-dən artıq insanı əsir götürüb. Human Rights Watch təşkilatının müvafiq hesabatına istinad edilərək Xocalı soyqırımının Ermənistan-Azərbaycan münaqişəsində ən böyük kütləvi qətliam olduğu bildirilir və dünyanın bir sıra ölkələrinin və 20 Amerika Birləşmiş Ştatları ştatının qanunverici orqanlarının və qubernatorlarının müvafiq sənədlər qəbul edərək bu qətliamı pislədikləri vurğulanır. Bəyannamədə xüsusilə vurğulanır ki, bu soyqırımını törədənlər hələ də azadlıqdadılar və məsuliyyətə cəlb olunmayıblar. Sevda Cəfərova, Hümbət Məmmədov, Azərtac.